qanun qəbul edin. Deyin ki, bir hatta da bir qanunun altında bir dənə qeyd edin ki, bu qanun Milli Şura üzvlərinə şamil olunmur. Ziyalılar bilir ki, onlar danışsalar ailələrində böyük təbəttülat olacaq. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü, keçmiş ədliyyə generalı Vidadi Mirkəmal deyib. Vidadi Mirkəmal özünü misal göstərərək bildirib ki, bir ziyalı kimi danışdığına görə hər iki oğlu da işsizdir. Özünün də haqqı olan pensiyasının kəsildiyini bildirib. İflər hakimiyyəti ki, 50 ildən artıq Azərbaycanda məskunlaşıbdır. 50 ildən artıqdır bu. Bunlar ancaq Azərbaycan cəmiyyətini deqradasiya eləməklə məşğuldur. Sən, bunu biz Gürcüstanda oluruq da, orada hər bir sahənin, ta ki, vəkilliyin, ya hakimlər korpusunun və yaxud da prokurorluq korpusunun, hələsinin, ya, və yaxud da ta ki, MVD sistemində də, yəni onların daxili nazirliyində bir elitaları var. Məsələn, otursan orada, bilirsən ki, bu vəkilliyin elitasıdır, 10-12 nəfər. Həm axsaqqal, həm də doğrudan da sahəni yaxşı bilən, doğrudan da obyektiv ədalətli, onlara dəymirlər. Onları saxlayırlar ki, sistem onların üstündədir. Azərbaycanda elə axsaqqal, axsaqqal söhbəti yoxdur, heç. Hər sahədə bunlar o elitanı məhv ediblər. Məsələn, prokurorun özünün elitası vardı, yoxdur. Hakimlərin özünün elitası vardı, hakimlər vardı, yoxdur. Yəni, bu deqradasiya həm də ziyalılar təbəqəsidir. Ziyalı. Bunlar bilirlər, danışsalar bunların ailəsində çox böyük təbəddat olur. Çünki mən danışıram, mənim çoğlum işləmir. Mən danışıram, mənim pensiyamı kəsirlər. Mənim normal hakimli pensiyamı bunlar vermirlər. Yəni, indi ayın 22-sində İnzibati şəhər, İnzibati məhkəməsində mənim bu, hələ üstə gəldə mənə 103 min pul istəyirlər. Biyabısın. Mənimlə eyni statüs olan adamlar məndən 3 dəfə artıq məbləğ pensiyalılar. İndi mənim pensiyamı sağa payı minimuma, təzə əliyəcək 103 minlə sən dövbətə pul qayıtlar. Deyəm, niyə? Saxta daxsənət vermişəm sizə. Özünüz təyin edəmişsiniz. Özlə, axı, mənə çatası şeyləri vermirsiniz. Onda siz bir qanun qəbul edin. Deyin ki, hatta da bir qanunun da altında bir dənə qeyd edin ki, bu qanun Milli Şura üzvlərinə şamil olunmur. Və yaxud da Adalet Xalqçəbəsi Partiyasının üzvlərinə qanun şamil olunmur. İkimizi bilək də. Bu qanunlar əgər qanun hamiyyət, necə ola bilər ki, 100 nəfərə şamil olunur? Mənə şamil olunmur, tək mənə. Yəni, bu mənada, bu hakimiyyətin əxlaqsızlığı hər yerdə var. Ona görə də ziyalılar qorxulur. Bu cəmiyyət qorxuludur. Mən daha təkcə ziyalılar demirəm. Cəmiyyətini qorxuduqlar bunlar ki, sən əgər cızığından qırağa çıxsan, mən oğruyuram, yaxşı edirəm. Milyardları xaricə daşıyıram, əcəb edirəm. Mənim aləmdə xeyli falan şeylər var, mənim aləmə sənə xitər yox söz deməyə. Amma siz danışın.